Salam, hörmətli tamaşaçılar, Hədəf Talk Show-su efirdədir. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siyartov Azərbaycanda səfərdədir və səfər proqramı kifayət qədər sıxdı. Gün ərzində Azərbaycan hökuməti və Macaristan hökuməti arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Komissiyanın 10-cu iclası keçirilib. Yeniliklər var, nələrdən ibarətdir elə özündən eşidəcəyi. Beləliklə, qonağımız Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siyartov. Mr. Minister, thank you so much for your time and welcome again. Vaxt ayırıb. Thank you for yenidən bizim the invitation. Programa gəldiyinizə təşəkkür edirəm. Mən dəvətinizə görə sizə təşəkkür edirəm. Bildiyiniz kimi, Azərbaycan-Macaristan hökumətlərarası konferans 10-cu görüşü bugün keçirildi. Daha ətraflı məlumat almaq istərdik. Yəni, spesifik olaraq bugünkü səfərinizin gündəliyində nələr daxil idi və səfərinizin nəticələrini necə qiymətləndirirsiniz? İlk dəfə 2010-cu ildə gəlmişdim mən buraya və mən Xarici İşlər Nazirinə müşayiət edirdim. Belə bir strateji bir qərar verilmişdi. Strateji tərəfdaşlıq qərarı verilmişdi Azərbaycanla və Macaristan arasında və bu da bizim And I do remember Şərik, that at that time we had been under very heavy attack and baş vermişdi və orada tənqidlər olmuşdu bizə qarşı və onu da xatırlayıram ki, qapılar arxasında bizi o zamanlar tənqid edən insanlar indi sizin prezidentinizlə şəkil çəkdirmək üçün növbəyə düzülürlər. Biz düzgün addımı attıq, düzgün seçim etdik, vaxtında düzgün addımı attıq və Azərbaycanla dostluq sadəcə maraqlara, qaza, neftə əsaslanmır. Bu, həmçinin qarşılıqlı hörmətə, dostluğa əsaslanır və ümumi dəyərlərə əsaslanır və bunu hər zaman bizim bugünkü işimizdə də öz əksini tapır. Artıq 10-cu dəfədir ki, biz iqtisadi, birgə iqtisadi komissiya çərçivəsində görüşürük və enerji əsas mövzulardan idi. Çünki Ukraynadakı müharibə və Avropa İttifaqı tərəfindən tətbiq edilən sanksiyalar kontekstində biz bunları müzakirə etdik və eyni zamanda enerji təchizatının təhlükəsizliyi məsələsi çox önəmli xarakter almışdır və şaxələndirmə də bildiyiniz kimi mühümdür və qaynaqların yeni qaynaqların tapılması, yeni bərpa edilən enerji qaynaqları. Buna görə də bu ilk dəfə olaraq biz qaz, Sokarın satdığı qaz bizim enerji listəsidir artıq və 15 milyon kubmetr qaz Macaristan artıq almışdır, bu qızı qazı aldıq və artıq bizim enerjimizin bir hissəsidir. Yəni, bağlantılar artıq işləyir və daha yüksək həcmləri almaq istəyirik buna etmək və qazın həcmini, Azərbaycan alınacaq qazın həcmini gələcəkdə artırmaq niyyətindəyik və eyni zamanda daha çox ən böyük neft şirkətləri, Macaristan olan bizim şirkətlər, eyni zamanda BTC, Ceyhan kəmərində də fəaliyyət göstərirlər, cəlb edilmişdir. Bundan əlavə kimya sənayesi və digər sahələrdə də fəaliyyət göstərmək istəyir və ümidim ki, uğurlu olacaqdır. Yəni, enerji daha çox bizim gündəliyimizdəki məsələ idi, amma digər böyük layihələri də müzakirə etdik, böyük yaşıl dəhliz və digər Gürcüstan, Rumuniya və eyni zamanda və digər Avropa ölkələrinə ötürülməsidir və burada böyük yatırımlar edilmişdir. Harca 2000 kilometr uzunluğunda dənizaltı bir kabeldir ki, bu da dünyada heç bir yerdə bu baş verməmişdir, bu həyata keçirilməmişdir. Böyük bir şeydir bu, böyük layihədir, amma bizim arzumuzdur və buna görə də bunun üçün, bu layihə üçün biz işləməliyik və bunun bir hissəsi olmaq istəyirik və dediyiniz kimi enerji əsas mövzu olmuşdur və ticarət və iqtisadi dövriyyə məsələsi ilə bağlı nələr müzakirə edilmişdir 2024-cü ildə. Keçən il biz rekorda imza atmışdıq. 100 milyonlarla dollar, yəni bizim ticarət dövriyyəsinin bir hissəsi idi. İki ay müddətində biz bu trendi izləməyə davam etdik, bu tendensiya davam etdi və mən tamamilə əminəm ki, biz yenidən bu il rekora imza atacaq.
olacağı. Bilirsiniz, bizim əlaqələrimiz, bizim ticari və iqtisadi əlaqələrimizin xüsusiyyəti yeni investisiyalarla əsaslanır. Bizim burada yeni şirkətlərimiz var Azərbaycanda. Bilirsiniz ki, bəlkə də bizim ümumi uğurumuz var və çünki biz siz müsəlman, biz də xristiyan ölkəyik, amma bazarda irəlidə olan şirkətlər enerjili içkiləri vardır ki, və bu şirkətlər yeni zavodlar tikintisinə başlayacaqlar və Azərbaycanda digər hasılatlar olacaq və başqa digər Macaristan şirkətlərinin Azərbaycanlı həmkarlarla müqavilələri var. Bu da hansı çərçivədə? Yerli istehsal çərçivəsində həyata keçəcək. Bu da gələn ildən başlayaraq 19 farmasötik Macaristan şirkəti gələcəkdir. Və burada səhv etmirəsə, bu davam edir və əməkdaşlıq, kənd təsərrüfatı, bizim kənd təsərrüfatı üzrə ixtisaslı universitet və universitet arasında əlaqələr uğurludur və 200 Azərbaycanlı tələbəyə stipendiya verilmişdir Macaristanda təhsil almaq üçün. Bunlar edilir və onlar Azərbaycanın səfirləri olacaqlar. Və bilirsiniz, bütün bunlar onu göstərir ki, biz doğru yoldayıq və biz ikimiz hər iki tərəf bunu etməyə çalışır. Cənab Siyarto, dediyiniz kimi, Macaristan artıq Cənub qaz dəhlizinin bir hissəsidir. Azərbaycan qaz Avropaya nəqli şaxələndirilib. Layihənin perspektivlərini, xüsusən də Mərkəzi Asiya mənbələrinin də bu layihə daxil edilməsinin necə qiymətlənir? Azərbaycanla birlikdə, bilirsiniz, siyasət asandır. Bu fiziki və informatik, riyaziyyatdır. Çünki riyaziyyat, bilirsiniz ki, bizim tələbimiz nədir, fizikada nədir? Çünki bunu da ixrac etmək üçün sizin neft və qaz borularına ehtiyacınız var. Onu deyə bilərəm ki, Avropanın enerji nazirləri, mən də öz ölkəmi təmsil edirəm, belə qalmışlar. Çünki mən xarici əlaqələr üzrə nazirlər arasında münasibətlər, yəni enerji nazirləri arasında da bilirsiniz. Çünki fizika var. Xeyr, bu ideologiyadır. Yenə də bu çox təhlükəlidir, təhlükəli ola bilər. Avropa İttifaqı şaxələndirmənin tərəfindədir. Bunun üçün istəyir, bu söz nə deməkdir? Bu o deməkdir ki, yeni qaynaqları mövcud olan sistemlərə əlavə etməlik. Avropa İttifaqı nəyi başa düşür? Yəni, qaynaqları dəyişməkdən danışır. Amma bu belə deyil. Digər tərəfdən də, əgər şaxələndirmək istəyirsinizsə, bu o deməkdir, siz yeni qaynaqlar əlavə etməlisiniz. Amma yeni qaynaqları tapmaq üçün yeni infrastruktura ehtiyacınız var. Və hesablamalar apardığınız zaman Türkiyə ilə, məsələn, bu da açıq şəkildə görünür ki, burada cənub-şərq tərəfində, Türkiyədən Macaristana qədər çox məhdud tutum var burada, həcm var, ona görə də. Ona görə də deyirik ki, gəlin bu infrastrukturu yeniləyək, güncələyək, həcmləri artıraq və maliyyə qaynaqları tapaq. Təəssüflər olsun ki, çox təəssüf olsun ki, rədd cavabları alırıq. Deyirlər ki, bu qaz artıq trenddə deyil, artıq qaz bizim 20 ildən sonra, yəni 15 ildən sonra bizim enerji siyasətimizin bir hissəsi olmayacaq. Amma bilmirik sabah nə olacaqdır. Sabah nə olacağını bilmirik. 15 il sonra nə baş verəcəyini hardan bilə bilərik axı? Qaz bu 15 il sonra olsa da olmasa da, amma bu məsələlər olacaq. Ona görə də o zamana qədər həyatda qalmaq lazımdır. Bəli, Avropa İttifaqı bunu rədd etdi. Biz dedik ki, yaxşı istəmirsinizsə, Avropa İttifaqının məsələsi yoxdursa, o zaman biz özümüz görəcəyik. Və Azərbaycanda bu perspektivdən çıxış etdi. Biz Türkiyə, Bolqaristan, Bolqaristan-Rumıniya sərhədlərində belə şeylər etdik və həcmləri artıq artırmağa çalışdıq Macaristanla Rumıniya arasında. İndi isə biz bağlantını çalışırıq ki, artıq Serbiya və Bolqaristan arasında tikintilər gedir. Əgər Avropa İttifaqı bunu etmiş olsaydı, daha asan olardı. Amma aydın şəkildə görünür ki, Avropa İttifaqı bu istiqamətdə daha ideoloji
qarşı yanaşma sərgiləyir. Ona görə də, çünki infrastruktur qaynaqları bəlli deyil. Bəli, bizim vaxtımız olacaq bunun haqqında daha çox danışmağa, geosiyasi vəziyyətdən danışacaq. 2023-cü ildə siz noyabr 24-2023-cü ildə Cəbrayıl rayonunda işğaldan azad edilmiş Soltanlı kəndinin təməlin qoyulmasında iştirak etmişsiniz, səhv etmirəmsə. Macaristan şirkətləri Qarabağda bərpa və quruculuq işlərinə qoşulub. Bununla bağlı fikirlərinizi eşitmək bizim üçün xoş olardı. Öncə onu deməliyim ki, biz çox xoşbəxtik, çünki sərhədin demarkasiyası prosesi artıq başlayır və Şahin Mustafayevlə mənim yaxın dostumdur. Mən birgə iqtisadi komissiyanın onu birgə həmsədirlik etmişik 2012-13-cü ildə. Hardasa 10 il oldu, bəli, biz o bir araya gəlmişdik və mən heç təəccübləmirəm ki, o uğur qazanacaq. Bütün hallarda bu çox gözəl bir şeydir. Proqres olub, irəliləyiş olub, çünki biz buradakı insanlara normal həyatlarına dönməyə öz töhfəmizi vermək istəyirik. Çünki sülh şəraitində doğru şəkildə öz ana-baba yurdlarına dönsünlər. Digər tərəfdən də açıq şəkildə o da görünür ki, heç bir şübhə yoxdur ki, biz bərpa quruculuq işlərində iştirak edirik, çünki bu işlər başlayır və biz tamamilə Azərbaycan hökumətinin qərarlarına güvənirik. Sultanlı müəyyən edildi, ona görə də Macaristan tikinti şirkətləri subkontraktorlarla birlikdə, podraçılarla birlikdə, yəni başladı, planlar hazırlandı. Planlar, səhv etmirəmsə, yaşayış sahəsi üçün nəzərdə tutulmuşdur. Bundan sonra da ictimai bu il olacaq. 2024-cü ildə, bəli, 2024-cü ildə və ictimai binalar və yaşayış yerləri olacaq. Bundan sonra isə Azərbaycanın aidiyyəti qurumları ilə birlikdə hər hansı bir şeyi dəyişilə bilər və dəyişikliklər edilib və təsdiqlənə bilər və bundan sonra planlar başlayacaq. Hər şey plana görə gedərsə, bizim tikinti işləri başlayacaq. Bu da həmçinin şirkətlərin həcmindən asılı olacaq. Ümid edirəm ki, bu layihə gələn ilin sonuna artıq yerinə yetirilmiş olacaq. Bilirsiniz ki, Qarabağ və Azərbaycan yaşıl enerjiyə keçidi artıq yaşamağa başlamışdır. Bu da bizim dövlətimizin prioritetlərindən biridir. COP29 bilirsiniz, baş verəcək, həyata keçiriləcək noyabr ayında yeni bir etap olacaqdır və Macaristanın change for a greener world. Daha yaşıl dünya üçün iqlim dəyişikliyi mübarizədə Macaristan mövqeyini bilmək istəyirdim. Azərbaycanın COP29-a ev sahibliyi edəcəyi bizi həqiqətən sevindirdi. Çünki Azərbaycanın bu cür tədbirlərin keçirməsi bağlı böyük təcrübəyə malikdir. Əmin edirəm ki, bu uğurlu olacaqdır və bütün dünya burada gələcək və burada sizin böyük uğurlarınızı öz gözlərilə görmüş olacaqlar, şahid olacaqlar. Prezidentlər səviyyədə daha çox burada təmsil olunacaq dövlətlər. Məqsə gəlincə, bilirsiniz ki, ətraf mühitin qorunması bizim üçün vacibdir. Biz bunu siyasi, ideoloji bir baxımdan buna nəzərdən keçirmirik. Yaşıl ideologiya gəlincə biz bunu tamamilə rədd edirik, amma ətraf mühitin qorunmasına gəlincə biz tamamilə bunun lehinəyik. Macaristanda biz çox yatırım etmişik ətraf mühitin qorunmasına istiqamətində yeni biz mərkəzlər inşa edirik, haradasa 17 mindən çox gedir ki, bu da bütün Macaristan daşıma sektorundan çox olacaq və biz eyni zamanda biz çox günəş enerjisinin alınması ilə bağlı infrastrukturları hazırlayırıq bu ilin sonuna qədər. Megavatları artırmaq niyyətindəyik və burada elektrikin əldə edilməsi və remissiyalar də nəzərdə tutmuşuq. Beləcə biz iqlim dəyişikliklə mübarizə aparır və bunu biz günəş enerjisindən istifadə üçün zavodların, mərkəzlərin yaradılması ilə bunu həyata keçirik və ondan sonra nüvəyə gəlincə biz sahələri hazırlayıb əmin olmaq istəyirik ki, burada ehtiyac olarsa, daha çox elektrik enerjisinə ehtiyac olarsa, daha çox həcmdə enerji ehtiyac olarsa, daha ucuz. Təbii ki, nüvə enerjisi ən ucuz və ən asan əldə edilən enerjidir.
deyir. Bir neçə dəqiqə bundan öncə mən eşitdim ki, enerji koridoru bu mövzulardan biri olmalıdır. Təbii ki, biz bunu səmimi qəlbdən alqışlayırıq, çünki bu da bütün dünyaya başa salacaq ki, enerjinin ideologiyayla heç bir əlaqəsi yoxdur. Bəyanatlar var, mətbuat konfransları var, siz evləri gizlədə bilməzsiniz. Sizin məğzə ehtiyacınız var. Bunu nəsə vermək üçün sizin qaz borularına, neft borularına ehtiyacınız var. Yəni, haradan almalısınız bunu? Mənbə məsələsi önəmlidir. Buna görə də insanlar da bu sahədə əsaslaşdırmaq lazımdır. Cənab Nazir, sir deyil ki, Macaristanla Azərbaycan tarixi əlaqələri, bağları vardır. Eyni zamanda Macaristan Türk Dövlətləri Təşkilatının müşahidə statusuna malikdir. Bu statusu təşkilatın siyasi və diplomatik səviyyədə hazırki çəkisini necə qiymətləndirirsiniz, cənab nazir, və bu statusu daha da gizləndirmək üçün, daha gizləndirmək üçün nə etmək olar? Biz Türk Dövlətləri Təşkilatına müşahidəçi kimi qoşulduq, çünki bu təşkilatda daha get-gedə güclənir. O da iki səbəbi var bunundan. Birincisi, burada enerji hasil edilir, bu da qalıq enerjidir ki, və bərpa olunan enerjilərdir, Türkiyə, Qazaxıstan, o ölkələr içərisindədir ki, dünyada onlar artıq qlobal təhlükəsizlik təşkilat təşkilatının istifəsini verir. Amma digər tərəfdən də müharibə və sanksiyalara görə Şərq və Qərb arasındakı yollar, yolların trayektoriyası dəyişmişdir və Qafqaz regionundakı yollar daha çox önəm daşımağa başlayır Mərkəzi Asiya və Qafqaza. Buna görə də bu regionun əhəmiyyəti, bu ölkələrin əhəmiyyəti getdikcə artır və sürətlə artır. Bir daha demək istəyirəm ki, biz Türk Dövlətləri Təşkilatına qoşulduğumuz zaman çox bizi tənqidlər etdilər, bunu strateji bir konsept kimi yanaşırdıq. Amma indi isə heç kim tənqid etmir, çünki hər kəs başa düşdü ki, biz düzgün addım atmışıq, doğru atmışıq. Macaristanda da biz bunu deyirik ki, biz macarlar, biz heç bir zaman haqlı deyilsək, hər zaman haqlı olacaq. Çünki gec-tez strateji bizim seçimlərimiz öz töhfəsini verəcəkdir. Təşəkkür edirəm, cənab nazir. Öncədən dediyiniz kimi sizin iki geosiyasi məsələ bağlı fikirlərinizi eşitmək istərdik. Birinci, bu il Avropa İttifaqında keçiriləcək seçkilər haqqındadır. İndiki vəziyyət nə yerdədir? Seçkilərdən nələr gözlənilə bilər? Biz ümid edirik ki, Avropa İttifaqı doğru istiqamətdə gedəcək Avropalılar və xristiyan demokratlar, suverenistlər və ifrat sağçılar daha güclü olacaqlar, çünki milliyyətçi vətənpərvər Avropa İttifaqı olarsa da Avropa İttifaqı daha çox rasional və məntiqli ola biləcək. Amma digər tərəfdən də biz nəyi istəmirik? Biz istəmirik ki, Avropa İttifaqı super dövlət kimi olsun. Avropa İttifaqı, yəni Avropanın Amerika Birləşmiş Ştatları kimi bir şey olsun. Biz istəyirik ki, Avropa İttifaqı güclü olsun, amma suveren, güclü suveren üzv dövlətlərlə birlikdə güclü olsun. Ona görə də biz sağa çevirik. Biz Macaristanın rəhbərlikdə olan partiyası kimi biz əlimizdən gələn edirik bunu. İkinci məsələ isə yaxın şəridəki müharibənin artmasıdır, eskalasiyasıdır. Arası 10 gün, təxminən 11 il öncə bu sülhün və təhlükəsizliyin nə qədər kövrək olduğunu bizə bir daha sübut etdi. Bu, o deməkdir ki, sülhə nail, davamlı sülhə nail olmaq üçün kifayət qədər səy göstərmir, tamamilə doğrudur. Çünki bilirsiniz, dünyaya nəzər saldığımızda bir çox liderlər, xüsusən də Avropadakı liderlər və transatlantik edən burada unutmaq lazımdır. Burada bəzi şeylərdən əzab çəkirlər. Mən Avropada görüşlərə getdim. Avropada siyasətlər deyirlər ki, biz müharibə deyik. Belə deyil, təəssüflər olsun ki, Avropada müharibə var. Avropalar buna cəlb edilmir. Rusiya və Ukrayna buna cəlb edilir bu müharibədə. Amma biz deyilik, Avropa İttifaqı, Avropalılar müharibədə deyilik. Niyə deməli ki, biz müharibə deyik? Amma vəziyyət şərqi, yaxın şərqdəki
vəziyyət də kövrəkdir. Bildiyiniz kimi, burada əvvəlkini görünməmiş şəkildə vəziyyət ciddiləşə bilər. Təbii ki, hər kəs qlobal siyasətdə başa düşməlidir ki, biz alovla, odla oynayırıq. Əgər biz uğurlu olmazsaq və sülh şəraiti üçün nəsə etməzsək, münaqişələri həll etmək üçün nəsə etməzsək, hamısı bir-birin üstünə toplanacaq və sonunda çıxılmaz bir vəziyyətə gələcək. Ona görə də biz sülh üçün çalışırız. Biz Çində idik, keçən dəfə Çinli həmkarlarımızla sülh uğrunda naminə danışdıq. Biz Amerika Birləşmiş Ştatlarındakı prezident seçkilərinin nəticələrini gözləyirik. Ümid edirik ki, bunlar sülh üçün müsbət olacaq. Bilirsiniz, hansı nəticələr lazım bunun nail olmaq üçün. Biz ümid edirik ki, gələn ildən danışarkən biz əvvəlki 3 ili də Ukraynadakı 3 ili müharibəni unutmamaq lazımdır. Biz hər zaman sülh üçün çalışırıq və əlimizdən gələn hər şey edirik. Cənab nazir, bildiyiniz kimi proqramınız çox sıxdır. Ona görə son sualımız sizə demək istərdim. Biz bunu delimitasiya prosesini Azərbaycan Ermənistan arasındakı prosesini başladığını söyləmişdik. Biz eyni zamanda Macaristandakı, yəni sizin fikrinizi sülh Cənubi Qafqaz regionunda sülh platforması ilə bağlı fikrinizi də bildirmək istərdik. Sülh şəraitində yaşamaq hər zaman sülh olmayan şəraitdə yaşamaqdan təbii ki, daha yaxşıdır. Hər zaman belə olmuşdur. Ona görə də biz ümid edirik, dua edirik ki, uğur qazanılacaq. Tamamilə əminəm ki, hər şey uğurlu olacaqdır. Macaristan Azərbaycan əlaqələri sıfırdan başlayır. Görürsünüz, biz hansı yaxşı səviyyədəyik. Demarkasiya və delimitasiya ilə bağlı sazişə razılığa gəlincə, mən ümid edirəm ki, yetərli qədər müdriklük, məntillik, ağırlıq və diqqətli yanaşma olacaq və bütün bu yanaşmalar sayəsində biz uğur qazanacaq. Avropa İttifaqında belə bir sözlər var. Deyirlər ki, balanslı, neytral olmaq lazımdır. Çünki burada hər hansı istəmədən belə müdaxilə olarsa, hətta yaxşı istəklə belə müdaxilə olarsa, bir tərəfə bu, iki tərəfdən birinə bu vəziyyətdə belə deyək. Zərərli ola bilər. Ona görə də mən hər zaman Avropa İttifaqına deyirəm ki, həmkarlarıma müsbət mesajlar bir tərəfə verilirsə, digər tərəfə də verilməlidir. Əgər bir tərəflə müsbət tədbirlər görülürsə, digər tərəfə də müsbət tədbirlər görülməlidir. Çünki bizim istədiyimiz ən axırıncı şey odur ki, Avropa İttifaqı elə bir şəkildə müdaxilə etsin ki, münaqişə yenidən alınmasın. Mən Brüsseldə əlimdən gələni edirəm ki, bu bağlantıları yaradım mən qardaşım Ceyhun Bayramovla və artıq biz bu sahədə davranışımızı davam etdirdik. Cənab nazir, təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün, bizim proqramımıza gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Hörmətli tamaşaçılar, Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto qonağımız idi. Görüşərək.